Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı publisist yazar Elnur Aslanbəylidir. Elnur bəy, xoş gəlmisiniz. Təşəkkür edirəm. Elnur bəy, ölkədə baş verənlər, son baş verənləri necə qiymətləndirirsiniz? Yəqin ki, bu... Bəli, sosial aksiyalar. Sosial aksiyalar. Ümumiyyətlə, devalvasiyadan sonraki vəziyyət. Əslində, yəqin ki, Azərbaycanın çox az bir, cəmiyyətin çox az bir qismi üçün burada təəccüblü heç nə yoxdur. Yəni, istər manatın bir il ərzində 2 dəfə və az qala 100% uzlaşmasından tutmuş, ölkədə işsizliyin sürətlə çoxalması, əhalinin maddi durumunun artıq aybay yaxud ilbəyəl yox, az qala günbəgün pisləşməsi, yəni cəmiyyətin müəyyən bir kəsimi bütün bunları əslində illərdən bəridir deyirdilər və yazırdılar. Yəni vəziyyətin bu nöqtəyə gələcəyini bilirdilər. Mən bilmirəm, hakimiyyətin öz içərisində bu formada bir böhran durumuna gəlinib çıxacağını nə qədər proqnozlaşdırırdılar, amma hər halda hər bir ağıllı insan üçün təəccüblü deyil bugün gəlib düşdüyümüz nöqtə. Çünki bu baş verənlər təkcə iqtisadi bir böhranın əlamətləri deyil. Bu, daha çox siyasi bir böhran əlamətləridir. Söhbət ondan gedir ki, bugün yaşadığımız dünyada iqtisadiyyat həm də təkcə istehsal və yaxud ticarət, idxal, ixrac bu cür münasibətlərin məcmusu deyil. Bugün yaşadığımız dünyada iqtisadiyyat ədalətli seçki keçirmək deməkdir, güclü vətəndaş cəmiyyəti yaratmaq deməkdir, hakimiyyət bölgüsünü təmin etmək deməkdir, yəni ədalətli məhkəmə, müstəqil parlament. Yəni, bütün bunlar, yəni, bugün iqtisadiyyat, bugünkü dünyada iqtisadiyyat xeyli dərəcə siyasi amillərdən asıldı. Yəni, siz, belə deyək, istənilən qədər yeraltı və yerüstü sərvətlərə malik ola bilərsiniz. Amma əgər sizin ölkənizdə mətbuat azad deyilsə, vətəndaş cəmiyyəti azad deyilsə, məhkəmələr azad deyilsə, seçkilər azad deyilsə, insanlar özgürcə öz fikirlərini ifadə etmək imkanlarından məhrumdurlarsa və kül halında bir ictimai nəzarət, bir ictimai rəy yoxdursa, o zaman o sahib olduğunuz bütün yeraltı yerüstü sərvətlər sizin üçün baş ağrısına çevrilir. Bütün bunları bu sərvətlərdən xoşbəxt bir gələcək, işıqlı bir gələcək qurmaq üçün dediyimiz amillər başlıca rol oynayır. Əks halda bir ovuc adam o sərvətlərin altından girib üstündən çıxırlar və günün birində məlum olur ki, artıq siz bir həsir, bir Məmməd Nəsirsiniz. Biz bugün bu nöqtəyə gəldik, çıxdıq. Yəni, ona görə də mən düşünürəm ki, əslində biz çox illik bir yalan düzəninin dağıldığını şahid oluruq və həqiqət bugün, belə deyək, hamısının nə qədər ağırlığı, çətin bir mərhələ yaşasaq da həqiqət öz təntənəsini elan edir və illərdən bəridir Azərbaycanda toplumun çox az bir kəsiminin israrla müdafiə elədiyi fikirlər, mülahizələr artıq reallıqla qovuşur. Amma dediklərinizlə razılaşmayanlar hələ də var, hələ də qalmaqdadır. Sözsüz ki, hakimiyyət nümayəndəsi olsaydı və sizin dedikləriniz indi eşitsəydi, bunlarla razılaşmayacaqdı. Amma maraqlı məqamlardan biri də budur ki, indi hakimiyyətin tərkibində olan və yaxud da hakimiyyəti müdafiə edən şəxslərdən də bir neçəsi danışmağa başlayıb tənqidlərə yer ayırır. Mən açığı o cür tənqidlərin səmliyinə inanmıram və düşünürəm ki, bu tənqidlər daha çox hakimiyyət daxilində müəyyən qrupların, təmsil edən adamların məhz qrup maraqlarından doğan narahatlıqlarıdır. Yəni, əgər kimsə səmmi şəkildə bu gedişatdan narahatdırsa hakimiyyət daxilində və düşünürlər ki, doğrudan da Azərbaycan üçün yaxın gələcəkdə çox ciddi təhlükələr
var. Küll halında hamımız üçün, çünki hamımız eyni bir gəminin sərnişinləriyik. Əgər onların narahatçılığı bu gəminin artıq su bıraxmağa başlamasındandırsa, bu gəminin batma riskinin olmasındandırsa, o zaman açıq şəkildə tənqidlərini daha fərqli formada ifadə eləməlidirlər. Necə? Deməlidirlər ki, indiyə qədər seçilən yol, bəli, yanlış olub. İndiyə qədər götürülən siyasi kurs yanlış olub. İndiyə qədər müdafiə edilən, hakimiyyəti müdafiə elədiyi anlayışlar ki, vardı. Nə bilim, bizim öz yolumuz var. İnkişafın Azərbaycan modeli filan. Yəni, bunlar hamısının əslində bir fiyasko olduğu etiraf edilməlidir və ölkədə dolayısıyla bunu etmirlərmi, Elnur bəy? Siyasi onu etmək üçün bu əyanı görünməlidir. Bunu siyasi tənqid edirlər deputatlar, deputatlardan bəziləri və yaxud da ki, məmurları tənqid edirlər. Hazırda insanları ayağa qaldırılan səbəbləri artıq dilə gətirib deyirlər. Yəni, dolayısıyla bu etiraf deyilmi? Mən buna etirafdan daha çox, bayaq ona necə yanaşdığımı dedim. Çünki etiraf monopoliyaların, təbii ki, bu müəyyən qədər, belə deyək də, cüzü də olsa, Qərbin Azərbaycandakı o seçkilərə münasibəti ki var, demokratiyaya doğru bir addımdır. Təbii ki, bu cür etiraflar biz də bir irəliyə doğru bir addım hesab eləyərik, eləyə bilərik yaxçılar tərəfindən. Amma bu etirafların bir məntiqi nəticəyə varması üçün nə edilməlidir sualının da cavabı dilə gətirilməlidir. Yəni, belə deyək də, monopoliyalar aradan qaldırılmalıdır. Bu, yaxşı bir haldır ki, nəhayət ki, ölkədə monopoliya olduğunu etiraf edirlər. Məsələn, bu baxımdan yanaşa bilərik. Yəni, biraz, belə deyək də, aşırı optimist olmaq istəsək, bu cür yanaşa bilərik ki, ebi yox, heç olmasa bunu isə etiraf edirlər artıq. Amma məsələ, mən inanmıram ki, sadəcə olaraq iqtisadi qərarların verilməsindən bağlıdır. Məsələn, gömrükdən monopoliyanı ləğv eləyək. Yəni, korrupsiyaya qarşı bir mübarizə kampaniyası vardır, xatırlayarsınız, yəqin ki, bir neçə il bundan əvvəl. Bir təntənəli korrupsiyaya qarşı mübarizə elan olunmuşdur. Yəni, o mübarizə, belə deyək də, o şounun sonunda bizim gəldiyimiz nöqtə bundan ibarətdir ki, ölkədə korrupsiyonlar adına bunlar illər son bir neçə il ərzində ancaq vətəndaş cəmiyyətinin üzvlərini, mətbuat jurnalistləri, siyasətçiləri tutdular. Monopoliya adından da sabah yenə hansısa bir monopolist kimi hansısa bir jurnalist tutsalar, hansısa bir vətəndaş cəmiyyəti üzvünü tutsalar, mən buna təəccüblənməyəcəm. Bunun bir iqtisadi qərar addım olaraq qalmaması lazımdır. Burada çox ciddi artıq siyasi qərarlar verilməlidir. Və bilirsiniz necədir? Məsələn, mən həmişə gülərək oxuyuram. Hansısa bir məmur haqqında deyirlər ki, filan məmur korrupsiyonerdir. Bu, o vəzifəni qoyub getməlidir. Məsələn, Elman, indi tutaq ki, ən çox ortada adı alınanlardan biri Elman Rüstəmovdur. Sağdan da döşürlər, soldan da döşürlər. Elçi bəyin sözü olmasın. Yəni, bir anlıq gəlin belə bir xəyal quraq özüm üçün. Deyək ki, Elman Rüstəmovu bu vəzifədən atdılar kənara, onun yerinə dünyanın ən yaxşı maliyyətçisini, mən bilmirəm, biraz anlayışım qədər, deyəsə belə dünyanın ən məşhur maliyyətçisini gətdilər, Mərkəzi Bankın sədri qoydular. Yəni, Mərkəzi Bank, o həmin dünyanın ən yaxşı maliyyətçisi gəlib bu situasiyada, bu yaranmış situasiyada, yəni, manatı necə saxlayacaq? Yəni, manatı o hansı ona bir kimyəvi bir belə deyək, nə bilim, maddə vuracaq və manat belə deyək, özünə gələk. Manatı hansı formada saxlaya bilər bu? Və yaxud Mikail Cabbarov, təhsil naziri. Misir Mərdanovdan hamı dad eləyir. Misir Mərdanov vəzifədən uzaqlaşdırıldı, yerinə Mikail Cabbarov gətirildi. Yəni, Azərbaycan təhsilində dəyişən nə var və hətta mən bir valideyn olaraq da əminliklə deyirəm ki, Azərbaycanda xeyli valideynlər Misir Mərdanov dövrünün dövründəki məktəblərdəki onun belə deyək, bəli, onun nostalgiyasından yaşayırlar. Misir Mərdanovun dövrünün nostalgiyasından yaşayırlar. Ona görə deyirəm ki, bu addımlar sadəcə olaraq o məmuru götürüb, onu bu yerinə bir başqasını əvəz elə yerinə qoymaq, burada monopoliya, bununla qalmamalıdır və ciddi siyasi qərarlar qəbul olunmalıdır.
Bu ciddi siyasi kararlardan biri ve birincisi Azerbaycan'da hakikaten sözün hakiki mənasında milli iradəni ifadə edən bir hakimiyyət formalaşdırmaqdır. Parlamenti özünün mahiyyətinə qaytarmaqdır. Bunun üçün gərəkdir ki, belə düşünürsə, yəqin parlament buraxılsın. Əlbəttə parlament, təbii ki, parlament bu. Yəni, bu cür addımlar atılmalıdır artıq. Yəni, məsələn, belə bir şey düşünək də, məhkəmə azad deyilsə, məhkəmə azad olmayacaqsa, məhkəmə sistemi bizim indiyə qədər gördüyümüz şəklində qalacaqsa, yəni, hüquq necə işləyəcək? Hüquq işləməyəcəksə, yəni, belə deyək də, bir monopolist, bir klasik monopolist sıradan çıxacaq, onun yerini yenisi gələcək. Yəni, bunun üçün kül halında 20 il ərzində formalaşdırılan düzənə yenidən baxmaq lazımdır. Və ona görə də mən açığı bu cür qərarlara ağrı kəsici kimi baxıram. Yəni, tutaq ki, monopoliyanı ləğv eləyək. İndi dəbdədir, dollarla kreditlər, nə bilim, köhnə məzənnə ilə verilsin, yeni məzənnə ilə verilsin. Bu, hər bir ola bilər. Gömrük buraxılış məntəqələrindəki o monopolistlər ki vardı, orada durub brokerlər vardı. Onlar kənarlaşdırıla bilər. Dollarla kreditlər də köhnə məzənnə ilə verilə bilər. Maaşlar 20% artırıla bilər. Pensiyalar ötən görə pensiyalar 10% artırıldı. Həqiqətən çox dəhşətli bir qərardır. Mən küçələrdə vətəndaşlarımızın bunu necə böyük sevinclə qarşıladığını hər addımda görürəm. Yəni, bunlar hamısı ağrı kəsicilərdir. İroniyə yanaşırsın, yəni. Buna ağrı kəsicilərdir. Təbii ki, ironiyə yanaşacaq. Yəni, 110 manat, belə deyək, bugünkü şərtlər altında. Siz təsəvvür edin ki, qiymətlərin minimum 50% artdığı bir şəraitdə 10% artım, yəni buna necə ciddi yanaşma ola bilər. Yəni, onu demək istəyirəm ki, müəyyən addımlar atıla bilər və onlar ağrı kəsici rolunu oynaya bilər. Məsələn, deyək, prosesi bir müddət idarə eləyə bilər, 2 ay, 3 ay. Amma artıq görünən budur ki, biz indi tamam fərqli bir dünyada və fərqli bir atmosferdə yaşayırıq. Hər gün qaynayan bir dünyada yaşayırıq. Və kül halında da bizim ölkənin daxilində də artıq hər gün nəsə qaynayır, nəsə baş verir. Bu qədər gərgin bir ortamda və gələcək üçün də açıq deyək, insanların ümidlərinin ciddi şəkildə sarsıldığı bir vaxtda müəyyən addımlar ancaq ağrı kəsici rolunu oynaya bilər. Köklü və radikal addımlar atılmalıdır. Bu addımlardan qorxmamaq lazımdır. Nədən qorxurlar? Elnur bəy, maraqlısı budur. Niyə bu addımları atmaqdan qorxurlar? Regionlarda aksiyalar keçirilir, amma bu aksiyalarda sosial narazılıq var. Yəni, hakimiyyətdən və yaxud da ki, prezidentdən heç kim narazılığını bildirmir. Amma hakimiyyət, iqtidar, prezident belə bu köklü islahatları, köklü addımları atmaqdan belə deyək də, fikri hələ ki, görünmür. Düzdür, bəzi islahatlar aparılır və bunu media, struktur islahatları və islahatlar adıyla təqdim edir, amma bunu ekspertlər islahatlar adıyla qəbul etmirlər. Təbii ki, bu islahat şovsudur, bunun adı açıq görünən budur. Yəni, mən öz şəxsi düşüncəmi söyləyirəm, köklü siyasi dəyişikliklər olmadan, hər hansısa iqtisadi bir qərarın verilməsi, 10%-lik maaş artımı bayaq da danışdı. Yəni, bu cür addımların, belə deyək, müəyyən mövsümü bir hansısa rolu ola bilər. Ta ki, hansısa bir prosesi bir neçə ay yubada bilər və yaxud hətta bəlkə bir neçə həftə yubədə bilər, artıq biz o qədər gərgin bir mərhələdəyik. Qaldı ki, nədən çəkinilir? Əvvəla, siz xatırlayırsınızsa, bu İlham Əliyevində, ümumiyyətlə, digər hakimiyyət mənsublarında çox zaman-zaman təkrarladıqları bir fikir vardı.
vətəndaşların siyasiləşməsindən narazılıq. Yəni, belə deyək, ölkədə elə bir kütlə formalaşdırılmağa çalışılırdı ki, uzun müddət ərzində, insanlar ümumiyyətlə siyasətlə maraqlanmasınlar. Amma mən siyasətə qarışmıram bir fikir var idi. Fikir vardı. Yəni bu yeriş yerdilmişdi şuurlara. Bu bir qədər biraz belə deyək, qorxu mühitinin, ölkədə yaradılan qorxu mühitinin nəticəsi idi. Digər tərəfdən də belə deyək, hakimiyyət özəlindəki təbliğat kanalları vasitəsindən ki, onların belə deyək, Azərbaycanda alternativləri yoxdur. Məsələn, televiziyalar yoxdur, radiolar yoxdur. Yəni hər bir evə girəcək gücdə olan bunlar media vasitələridir. Bütün bunlar vasitəsindən insanların şuuruna bunu yerləşdirdilər. İnsanlar ümumiyyətlə nə ilə məşğul olmalıdırlar? Azərbaycan hakimiyyətin görmək istədiyi Azərbaycanın modeli bu idi. O düşünmür, o danışmır, o fikirləşmir, o hərəkət eləmir, o sadəcə olaraq yeyir, o sadəcə olaraq istihlak eləyir. Belə, hətta belə deyək, Allah verənlə. Axşam, səhər, biraz da xalq, folklor dili ilə desək, səhər naxra, axşam axra prinsipindən yaşayır. O qorxur, o şikayətlənmir, o sual vermir, o cavab axtarmır. Yəni, belə bir Azərbaycan insanı modeli, düşünülən Azərbaycan insanı modeli bu idi. Hər nə qədər bizim müşahidə elədiyimiz bu aksiyalarda siyasi çağırışlar, siyasi tələblər ifadə olunmasa da, yoxdur. İstənilən halda, istənilən halda insan küçəyə çıxır və soruşur. Bəli. Bu, yaradılmağa çalışılan və böyük ölçüdə də yaradılan yeni Azərbaycan insanı modelinə ziddir. Məsələn, gəlin, açıq bunu belə bir bu aksiyalardan kənara çıxaq, tamam başqa nümunələrdən danışaq. Buyurun. Tutaq ki, insan dünyanın hər yerində, müasir insan, qəzet oxumalıdır. Bəli. Kitab oxumalıdır. Bəli. İnternet əsrində yaşayırıq. Bəli. Facebookda öz fikirlərini yazmalıdır. Bəli. Məsələn, bizim bir video blogeri bilirsiniz. Bəli, bəli. Polis isə, bir neçə polis haqqında rolikə görə həbs ediblər. Rəsmi məlumatda onun aşağı məhlələrində dava etdiyi üçün. Düşündü, amma mən bugün dostların sosial şəbəkələrdə yazdığından gördüm. Həmin video roliklər artıq həmin o video blogerin səhifəsində yoxdur. Aha. Onlar yoxdur. Yəni, insanlar Facebookda şərh yazmalıdırlar, status yazmalıdırlar, fikir ifadə eləməlidirlər. Qəzet köşklərində nə satılır? Hər şey. Kola, Fanta, bəli. Saqqız, Bakuş. Mən qəzet köşkünə yaxınlaşıb, bu yeni köşklər ki deyirlər, oraya yaxınlaşıb, oradan qəzet soruşanda utana-utana soruşuram. Çünki bir neçə nəfə olub, oradakı o köşkdəki satıcılar, mənim filan qəzet varmı sualına elə bir reaksiya verirlər ki, mən elə zənn edirəm ki, girmişəm apteka və oradan kartof varmı sualı verirəm. Bizim müəyyən qədərinə, çox az bir qismini mən inanıram bilirik, insanların Facebookda, sosial şəbəkədə yazdığı şərhlərə, statuslara görə evlərinə polis gedir. Yaxud onlar polis bölmələrinə dəvət olunur. Onlara iş yerlərindən təzyiq olunur. Onlara yaxın çevrələri baskı altında saxlayırlar. Yəni, bu hətta heç küçə aksiyalarda deyil. Bunlar, məsələn, çıxıb küçədə hər hansı bir... Bunlar sadəcə olaraq insanın gündəlik artıq, belə deyək də, tələbata çevrilir. Qəzet bugün gündəlik tələbatdır, internet bugün gündəlik tələbatdır. Yəni, buna niyə narahatçılıqla yanaşılır? Ümumi şəkildə, məsələn, mən inanıram, sosial şəbəkələr, hakimiyyətin biz haqqında danışdığımız yeni Azərbaycan insanı modelini o da pozur. Çünki orada insanlar bir tutaq ki, haqsızlığı ifadə edən bir video, material görürlər. Onun aşağısında öz fikirlərini, qəzəblərini ifadə edirlər. Bir çox videolar, bir çox problemlər məhz sosial şəbəkələrdə ictimailəşdikdən sonra bəli, ona reaksiya vermək məcburiyyətini qaldılar dövlət orqanları. Əlbəttə, yəni bu nə deməkdir? Bu deməkdir ki,
Ümumiyyətlə hakimiyyət, ümumiyyətlə hakimiyyət, insanların, belə deyək, tam məişət çərçivəsində qalmasını istəyir. Məişətdən kənarda, məişətdən kənarda insanların sosial, iqtisadi, siyasi, mənəvi, hər hansı bir formada fikir ifadə eləməklərini, belə deyək, rədd eləyir. Yəni, bu hakimiyyət düşünür ki, bugün çörək istəyən sabah haradan bilirsən seçki istəməyəcək. Bugün onun qiymətinin aşağı salınmasını tələb eləyən sabah haradan bilirsiniz tutaq ki, ölkədə söz azadlığı, sərbət toplaşma azadlığı tələb eləməyəcək. Andi, mən istəyirəm ki, qarşı fikir söyləyim. Bu vaxta qədər çörək istəmirdilər və seçki də tələb etmirdilər. Məsələ burasında... Yəni, onlara indi çörək verməklə, zaten biz bunu görürük, onun qiyməti aşağı salınır, çörəyin qiyməti aşağı salınır. Çörək verməklə onların, belə pis çıxmasını dediyim, səsini kəsmək mümkündür. Yox, çünki mən dedim ki, böyük ölçüdə haqqında danışdığımız modeli yaratmağa nail olublar böyük ölçüdə. Amma burada bir, mənə elə gəlir, hakimiyyəti daha çox narahat eləyən başqa məqamdır. Hakimiyyəti daha çox narahat eləyən, o deyil ki, insanlar artıq çıxıblar, küçədə çörək istəyirlər və yaxud başqa sosial tələblər irəli sürürlər. Mənə elə gəlir ki, narahatçılıq onlandı ki, daha çox. Narahatçılıq onlandı ki, insanlar artıq açıq bir xəyal qırıqlığı yaşayırlar. Açıq bir xəyal qırıqlığı yaşayırlar. Yəni, belə deyək, hər kəsin dediyi nə idi? İşsizlik var, amma əsas o da əminəmanlıqdır. Ev yox. Sabitlikdir. Sabitlikdir. Əsas o, yəni, hər hansı bir problem var, yoxsulluq var, maddi problemlər var, filan var, filan. Amma insanlar düşünürdülər ki, əsas odur, heç olmasa əminəmanlıqdır, sabitlik. Amma insanlar indi tamam başqa narahatlıqlar yaşayırlar. İnsanlar artıq düşünürlər ki, sabah bugünkündən daha pis olacaq. Mən əminəm ki, bugün biz gedib küçədə 3 adamdan soruşsaq, 5 adamdan soruşsaq, onun 2-si, 3-ü, 4-ünün cavabı bu cür olacaq. O, narahat deyil ki, bugün hər hansı bir çətinlik, maddi çətinlik yaşayır. O, daha çox ona görə narahatdır ki, sabah daha pis olacağından qorxur. Son müşahidələrimdən birində mən söyləyim, yəqin siz də rast gəlmişsiniz. Hamı səhər tezdən ilk olaraq məzənni ilə maraqlanır. Bəli, bəli. Hər gün bazar ertəsi açıldıqda, hər həftə bazar ertəsi açıldıqda insanlar bir qorxu ilə baxırlar məzənnələrə ki, bəlkə yenidən devalvasiya yaşayırlar. Və indi başqa bir tendensiya da yaranıb, insanlar indi hansı rayonda bir etiraz olub olmadığında bunu da soruşurlar. Təbii ki, hakimiyyət bütün bunları özünün mənbələri ilə, ictimaiyyət arasında, kütlə arasındakı olan mənbələri ilə vasitəsilə də ümumi əhval rüyəni bilir. Və ona görə də mən düşünürəm ki, bugün spontan bizim müşahidə elədim, spontan aksiyalar, bunlar əslində, belə deyək, daha təhlükəli bir dövrün ayaq səsləridir. Hətta bundan təhlükəlisi də ola bilər, yəni. Bunun qarşısı alınmayacaq, deyirsiniz, yəni. Bunun, bilirsiniz, mən artıq zor aparatının əvvəlki qədər güclü olduğunu düşünmürəm. Bu dərhal yatırılır. Mən açıq deyim, o aksiyalarda, mən düşünmürəm ki, o aksiyalar daha böyük hədəflərə hesablanmış aksiyalardır. Yəni, heç onun üçün polislə yatırtmağa da belə bir götürsək, ciddi ehtiyac da yaranmır ora. Amma sizə də baş verən aksiyada misal gətirə bilərəm, xeyli insan həbs olubdur. Xeyli insan həbs olubdur. Orada təbii ki, ilkin
Amma yəni mən o cür aksiyaların, açıq deyim, bu spontan aksiyaların belə böyük bir hədəflərin olduğunu düşünmürəm. Bunlar belə deyək, gündəlik qayğıların ola bizim doğurduğu aksiyalardır. Mən təhlükəli dedikdə nəyi nəzərdə tuturam? Baxın, Azərbaycanda əvvəllər müxalifət nümayəndələri ölkəni, belə deyək, Ərəb baharına hazırlayırsınız, tam eləyirdi hakimiyyəti. Ölkəni Ərəb baharına, siz də aparırsınız ölkə, bax, sizin də aqibətiniz bu cür olacaq. Bunu daha çox hakimiyyətin oponentləri deyirdi, bizlər deyirdik. Yəni, əgər zamanında siz doğru addımlar atmasanız, aqibət fərqli olmayacaq deyirdik. Amma bugün hakimiyyətin öz mənsubları, ölkənin Suriyaya və yaxud bir başqa Liviyaya çevrilmə təhlükəsindən danışırlar. Ay, deyirlər, bunu kimsə eləyəcək deyirlər. Amma belə bir narahatlıq, deməli, hakimiyyətin öz daxilindəki insanlarda da bu cür bir narahatlıq var. Siyasi şərhçilər də bəzən bu fikirləri səsləndirirlər ki, əgər siyasi və iqtisadi islahatlar dərhal aparılmasa, Azərbaycan elə bir vəziyyətdədir ki, Suriyaya çevrilə bilər. Yəni, gəl, bu nöqtədə birləşirik də, fikrimiz bu nöqtədə birləşirik. Artıq təkcə hakimiyyətin, belə deyək, oponentləri yox, müxalifətçilər yox, təkcə yalnız müxalif yazarlar, siyasətçilər yox. Artıq hakimiyyətə yaxın olan, hakimiyyətdə təmsil olunan adamlar belə bu ehtimalın mümkünlüyündən danışırlar. Yəni, bu nə deməkdir? Ya, bunu kimsə planlaşdırırmı, planlaşdırırmı, xarici dairələr nəzərdə tutulur da. Amma əsas odur ki, bu artıq o tərəfdə dilə gətirilir. Bunun önləmə yolu, aksiyaya çıxan insanları həbs eləmək deyil. Bunun önləmə yolu hələ də video blogger həbs eləmək. Partiya mənsubu həbs eləmək, jurnalist həbs eləmək, bunun yolu bu da deyil. Hələ bu qədər belə bir gərgin ortamda belə hakimiyyət hələ də insanları həbs eləmək yolu seçirsə, artıq bu o deməkdir ki, rejimin atdığı addımlarla bağlı optimist olmağa dəyməz. Necə ola bilər ki, hər kəs ölkədə Eldar Mahmudovun tutaq ki, həbs olunacağını gözlədiyi halda siz video blogeri həbs edirsiniz. Necə ola bilər ki, hər kəs ölkədə rabitə nazirinin həbs olunacağını gözlədiyi halda ki, bugün həbs olunacaqsa, siz götürüb hansısa bir partiyanın sədr müavinini həbs edirsiniz. Yəni, bu ortamda belə... Hansısa bir məmur Ali Qarxı həbs edir. Hər kəs onu gözlədiyi halda... Monopolisti. Siz yenə də bu addımları atırsınız. Axı, 20 ildir bu addımlar atılır və bu addımların ölkənin gətirdiyi və situasiya göz önündədir. Yenə də bunda israr eləmək, yenə də bunda inad eləmək. Yəni, bu, mən tam səmimi deyirəm, mənim ümumiyyətlə, hakimiyyətlə bağlı heç bir müsbət gözləntim falan yoxdur. Yəni, mən deyim ki, bu adam, amma... Anladım, burada sual verirəm. Müsbət gözləntiniz yoxdur. Bəs onda ölkənin vəziyyəti necə olacaq? Köklü dəyişikliklər olmasa, bayaq dediyiniz kimi. Mən elə gəlir ki, nə olacağını artıq hakimiyyət mənsubları özləri deyirlər. Öz müəyyən... Heç kim yaşadığı ölkədə, ölkənin o durumda olmasını, yəni istəməz, ağlı başında olan heç bir insan istəməz. Amma siz ölkədə hər kəsin bu vəziyyətdən çıxış yolları, yəni bu qədər çıxış yolları təklif olunur. Bu qədər nə addımlar atılacağı deyilir. Bu açıq deyək, atılacaq addımların içərisində böyük əksəriyyətin birləşdiyi nöqtə budur. İlk növbədə siyasi qərarlar verilməlidir. Köklü siyasi dəyişiklik qərarları verilməlidir. Mövcud siyasi düzən dəyişdirilməlidir. Bunun ən azı siqnalları verilməlidir. Hər kəs bu nöqtədə birləşərkən, siz yenə də ölkədə qarşılıqlı nifrəti, qarşılıqlı qəzəbi, qarşılıq agresiyanı artıran addımlar atırsınızsa, onda, yəni, pardon deyərlər adama, onda yəni siz ölkəni, ya kimsə xaricdən Azərbaycanı Suriyaya döndərmək istəyir. Ya pardon, bəs sən niyə buna çanaq tutursan? Yəni, Qubada bir
Qubada bir hadisə baş verib. Məşhur hadisə. Bəli. Qubada məşhur hadisə baş verib. Hadisə icra başçısının tərbiyəsizliyinin nəticəsi kimi ortaya çıxıb. Yəni məşhur müstəfisində ortaya çıxıb. Yəni o hadisədən 2 il sonra hələ o hadisəndə tutulan insanlar, günahsız insanlar həbsdədir. Sənin bir icra başçısın çıxır, vətəndaşı təhqir eləyir. Yəni yəni buna izahat vermək də oradan çətindir. Bunun da günahını hansısa bir jurnalistin boynuna qoymaq. Və bunun da onu da hansısa bir jurnalistin üzərinə qoymaq istəyirsən. Yəni bilirsən, yəni ona görə deyirəm ki, ortada bunun belə deyək, mənim köklü nəyisə dəyişdirmək istədiklərinə, müsbət mənada dəyişdirmək istədiklərinə heç bir inamım yoxdur. Yəni siz İsmailli hadisələrində iki insanı şərləyib həbs eləmisiniz. Siyasi məhbus olaraq nəzər. Bəli, Tofiq Yaqublu və İlqar Məmmədov. Siyazəndə hanı Tofiq Yaqublu? Siyazəndə İlqar Məmmədov hanı? AXCP Müsavat rayon təşkilatının sədri. Yəni gülməlidir. Gülməlidir. Mən açıq deyirəm, açıq deyirəm. Görünür bu kimlərsə bu şəkildə kimlərsə deyəndə aydın məsələdir ki, hakimiyyət ümumi şəkildə belə bir görüntü yaratmaq istəyir ki, bunlar heç bir sosial narazılığın əlamətləri falan deyil. Bunlar tam siyasi hazırlanmış bir məsələdir. Bununla da hakimiyyətin ümumi imicinə zərbə vurmaq istəmirlər. Yəni ölkədə hər şey yaxşıdır, insanlar razıdırlar. Çörək də var, un da var, nə bilim, kartof da var. Bu görüntünü yaratmaq istəyirlər. Yəni ümumi mənada mənim son olaraq deyə biləcəyim, əgər başından bəri danışdığımız o siyasi addımlar, siyasi qərarlar verilməzsə, bu cəmidə hamımız bərabər batacaq. Amma ən böyük boğulma riskini də hakimiyyət özü daşıyacaq. Ona görə də artıq indiyə qədər keçilən yola yenidən göz atmaq və fərqli qərarlar vermək, Azərbaycan xalqının önünü açmaq lazımdır artıq. Ümid edək ki, belə olacaq, Elnur bəy. Ümid edək ki, belə olacaq. Təşəkkürümü bildirirəm gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün. Mən təşəkkür edirəm. Aktual verilişdə bugünkü qonağı publisist yazar Elnur Aslanbəyli idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək.